Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Bu günləri yeni dövr Azərbaycan ədəbiyyatının birinci mərhələsindən başlayırıq. Bura həm Vaqif daxildir, həm də bu dövrdə olan bəzi sənətkarlar. Bundan sonra Koroğlu və Narşisi dövrünə keçəcəyik. Vaxt itirmədən suallarımızı izah edək. Erkən yeni dövr Azərbaycan ədəbiyyatı Molla Pənah Vaqif. 17-ci əsrdə yaşayıb yaratmış sənətkarlar kimlərdir? Deməli, Xəstə Qasım 16-dır, Xətai bu dövrdə deyil, Nəsimi bu dövrdə deyil, Xətai bu dövrdə deyil, Məsihi, Sahib Təbrizi və Qövsi Təbrizi bu dövrə aid sənətkarlar sırasında verilə bilər. Əsərlərdən birinin müəllifi Molla Vəli Vidadidir. Molla Vəli Vidadinin yazdığı əsər Müsibətnamə əsəridir. Deməli, Baxla görmədim Vaqifə, Dəhnamə, Şikayətnamə Füzuliyə, Dəhnamədə Xətaiyə aiddir. 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatına aid edilən əlamətlərdən səhv olanı müəyyən edin. Bu dövrdə epik əsərlər qələmə alınmır. Niyə alınmır? Adi Müsibətnamənin özü belə epik əsərdir. Realist ədəbiyyat Vaqif qoyub, Füzuli ənənələr davam edir. Məsələn, Məsihi, Sahib Təbrizi, Bir Sıra Məhəbbət Dastanları. Bəli, bu dövr dastan yaradıcılığının təcəkkül tapdığı dövrdür. Şah İsmail, Aşıq Qərib və s. Koroğlu. Yüksəliş dövrü hesab olunur. Cavabımız A variantı. 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatına aid verilmiş fikirlərdən biri səhvdir. Deməli, Əsli Kərəm, Şah İsmail, Aşıq Qərib kimi məhəbbət dastanları meydana çıxır. Füzuliyə ənənələri geniş yayılır və bir sıra görkəmli sənətkarların yetişməsində şərait yaranır. Maarifçilik idarə bu dövrdə deyil, bundan sonra yeni dövr Azərbaycan ədəbiyyatının ikinci mərhələdə maarifçilik ideyaları var. Dünyəvilik, xəyallik bu dövrə aiddir, erkən yeni dövrü Azərbaycan ədəbiyyatı əhatə edir, doğrudur. 17-18-ci əsrlə Azərbaycan ədəbiyyatına aid fikirlərdən biri səhvdir. Realizm təşəkkül tapır, satirik ovqat güclənmir. Dastan yaradılan qızıl dövrüdür, həm lirik, həm epikdir, həm klasik şiir janrının, həm məzmun, həm də formaca həqiqətin prosesi gedib doğrudur. Cavabımız bir satirik obraz ikinci mərhələdə, yeni dövr Azərbaycan ədəbiyyatı ikinci mərhələdə, yəni maarifçilikdən sonra Zakirlə, sonra Qasım bəy Zakir, Baba bəy Şakir, Mirzə Kazım Nadim olmalıdır bu üç nəfər satiranın yaradıcılarıdır, onu Seyid Əzim Şirvanın özündə də satira rast gələ bilirik. Bunlardan hansısa 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatı üçün əlamətlər hadisə sayıla bilər. Şifahi ədəbiyyatın güclü inkişafı və realizmin yaranması bəli, bu dövrün əsas xüsusiyyətidir. Maarifçilik bundan sonradır, satira bundan sonradır, yalnız epik növ yoxdur. Dramatik əsərlərin yazılması bundan sonradır. Erkən yeni dövr Azərbaycan ədəbiyyatında hansı janr aparıcı? Bu dövrdə Azərbaycan şeir janrları daha çox, yəni milli şeir janrı daha çox artdığına görə bunların da başında milli şeir janrı deyəndə başında qoşma gəlir. Növbəti sualımız bizim 8-ci sual. Əsərlərində dövrün zülm və haqsızlıqlarına etirazını bildirib, xeyirxahlıq, düzlüyü, sədaqət, dost olmaq əsərlərində yüksək mənəvi dəyər kimi təbliğ olunur. Qürbətlə bel bağlama, bel tərk eləmə, tez vətəndir deyən şair doğulduğu şəhəri həsrətlə xatırlamışdır. Buna aiddir Sahib Təbrizi, Təbriz şəhəri haqqında deyib. Ümumiyyətlə, zülm və haqsızlıqlar, xeyr və şər, bu haqda Sahib Təbrizi öz əsərində daha çox məlumat vermişdir. Ümumiyyətlə, bunların arasında bizə böyük əsərləri gəlib çatmayıb, sadəcə kiçik olaraq onların yaradıcılığı haqqında məlumat verilir. 9-cu sual. Verilənlərdən biri doğru deyil. 17-ci əsrdə ədəbiyyatımız daha çox ənənəçilik üzərində qurulmuşdur. Daha çox ənənəçilik, bəli. 18-ci yüzyıllıqda ədəbiyyatımızda yenilik, novator güclü olsa da aparaq, xeyir, yenilik gəlmişdi bu dövrdə. 17-18-ci yüzyıllıqlərdə şifahi ədəbiyyat yalnız dastan yaradıcılığı məhdudlaşmamışdır, düzdür. Erkən yeni dövr ədəbiyyatında qoşma ilə yanaşı, gəraylı təcrüs, bəli. Erkən dövrdə ədəbiyyatına qoşma yeni ədəbi nəticə kimi göstərici rolunda idi. Bəli, cavabımız B variantı. Bu dövrdə artıq yenilik və novatorluq yaranırdı və realizmində və yeniliyin də banisi Vaqif sayılır. Deməli, burada aşıqları istəyir bizdən və aşıq deməyək də, aşıqlardır. Hamısı aşıq olduğuna görə burada aşıq olan aşıq valehdir. Bunlar həmin dövrün aşıqlarına aid deyil. Qəzəl, müxəmməs, qoşma, gəraylı bayatlarda tarixi faciələri məhrumiyyətlə məruz qalan müasirlərinin taleyini, vətən həsrətindən doğan ictimai kədəri, Müsibətnamə məzmunəsində bunu eləyən vidadidir, durnalar, kimi zəmanəsində dəyəsin, deməli,
nöqtələrin yerinə uyğun gələnləri bizdən istəyir. Biri Vidadidir və Vidadinin digər əsərini istəyəcəyi bizdən o da Könlümü əsəridir. Vidadi və Könlümü əsəri Vidadinin yaradıcılığından bəhs olunur və onun əsərlərindən bəhs olunur. Molla Pənah Faiqin yaradıcılığı hansı janrda yazılmış əsərlər üstünlük təşkil edir? Hansı janrda olacaq? Mütləq ki, Azərbaycan dilinin, Azərbaycan vəzinlərinin, belə deyək, ədəbiyyatın inkişafında müstəsna rol olub və ona görə Azərbaycan milli şeir janralında biri qoşmadır. Növbəti 13-cü sual. Bəndə görə şeirin müəllifini, qış günü qışlağı qıraq basanın, gözüdür aranın cümləcahanın, belə gözəl yerin, gözəlcə məkanın, gözəl bir gözəl obası hayf ki yoxdur, bu Molla Pənah Vaqifdir və qoşmadır. Hayf ki yoxdur, qoşmasındandır. 14-cü sual. Molla Pənah Vaqif hansı şeirində elin obanın kəndi qanlıq yoxsul həyatı, hayf ki yoxdur şeirində bu ona diqqət çəkir və hayf ki yoxdur şeirində İbrahim xanın Qarabağdan Kürqrağından necə tanımağa gələn vaxtları çəkilib həmin vaxtda bu şeiri deyir öz necə deyərlər Kürqrağında görmək istədiklərini dilə gətirir. Göstərilərindən biri Molla Pənah Vaqifin yaradıcılığına aid edilə bilməz. Lirikasında bütün yaradıcılığı boyu bədminlik küskünlük olmuyor. Bu Vidadidir. Bu nikbin şairidir. Vaqif sadəcə axırda bədminləşir. Şairin yaradıcılığı xəlqliyi sadəcə təbliğ xastır. Yaradıcılığı realizm güclüdür. Qüdrətli, düzdür. Qoşmaları ilə sadə və anlaşıldır. Cavabımız A variantı. Suallarımız düşünürəm ki, rahatdır. Vaqifin məhəbbət mövzusunda yazdığı şeirləri, özündən əvvəlki şairləri, eyni mövzuda yazdığı əsərlərə nəyi? Çünki bunda real gözəllərin təsvirinə çox gözəl yer vermişdi. Ona görə cavabımız olacaq real gözəl. C variantı, real həyatı gözəli təsvir etməsi. Növbəti, Molla Pənah Vaqifin Azərbaycan ədəbiyyatı tarixində yeri. Heca vəznində şeirləri ilk dəfə yazılı ədəbiyyata xəta gətirib, ilk dəfə ictimai məzmunlu lirikaya yaradığına yer vermişdir. Xeyr, bundan qabaq verənlər var. Ədəbiyyatımızın marifçi düşüncə buna aid deyil. Realizmin əsasını qoyub, ilk satirik şeirlər də yazmayıb. Cavabımız D variantı. 14-18 Molla Pənah Vaqifin pəri qoşması ilə bağlı doğru fikir olanı müəyyən edin. Gözəllik lirik qəhrəmanın qarşısına çıxana günəş kimi onu yandırıb yaxır. Ah, nəsi, xeyr. Lirik qəhrəmanın öz ütəkləri tərənnüm etdiyi gözələr səhər yeri vasitəsilə xeyr. Bağdı sabah mənim dərdlimidir o. Zahirdədir. Şair təbii gözəlliyi daha çox önəm verir. Deyir ki, o kirşandan falan sütməyə ehtiyac yoxdur. Lirik qəhrəmanın sevgini ayrı düşdüyü üçün xeyir. Bu sevgini ayrı düşməyib. Sadəcə bir gözəli vəsf edib. Şeirdə bədii təzadından verilməyib. Vaqifin hər ki yoxdur qoşmasında. Ha. Deməli, hər ki yoxdura aid olan nədir istəyir bizdən? Tezək xarici də öz əksini tapır. Onları gözəl çəkməzdir. B variantıdır. Bu, bunu da bir kəndlinin İbrahim xanın Şuşaya qayıtmağı tezləşdirmək üçün xahişi özə. Xahiş demir. Sadəcə, o olub-olmayanları göstərməyə çalışır. Ölkədə olan hərcməlilik saray həyatının çətinliyi təsvir. Xeyr, sənətə qiymət verilməməsi deyil, etibarsızlığı da deyil. Sadəcə budur. El gözəllərində bunun Vaqifin görmək istədikləri yoxdur. Ona görə onların çatışmayan cəhətlərindən söz açır. Molla Pənah Vaqifin pəri qoşması haqqında səhv fikri müəyyən edin. Canlı xalq danışıq dili hesabına gözəlin bədii portreti yaradılır. Əsərdə süni gözəlliyə deyil, təbii gözəlliyə üstünlük verilir. Bundan əvvəlki sualda gördük bunu. Lirik qəhrəmanın həsrətində olu sevgisi xeyl, ah, nalə deyil. Ellər yaraşığı ölkə gözəli. Şeirdə təsvir edilən gözəl öz şirin söhbəti ilə də diqqəti cəlb eləyir. Bəli, cavabımız C variantı. 21-ci sual. Molla Pənah Vaqifin hayf ki yoxdur qoşması ilə bağlı səhv fikri müəyyən edin. Şairin dərin kədər və təəssüf hissi ifadə olunmuşdur. Əsərdə ictimai mətləblər geniş əksini tapmışdır. Şairin sonuncu bənddə İbrahim Xəlil xana müraciət etməyib. Kənd gözəllərinin yoxsul görkəminin təsviri bəli. Vətənin xalqını dərin məhəbbətlə sevən sənətkarın narahatlığı da bəli. Bəli, narahatdır da. Yəni, niyə bunun yaşadığı yer bu halda olsun? Bəli, narahatdır. 22-ci sual. Molla Pənah Vaqifin hayf ki yoxdur qoşması ilə bağlı hansı fikir doğrudur? Kənd gözəllərinin xarakteri və gözəlliyin təsviri də əks olunmuşdur. Hayf ki yoxdur da bəli. Şairin məhəbbət lirikasına aid olan qoşmalarındandır. Məhəbbət deyil, ictimai lirikadır. Şair İbrahim Xəlil xanına görə ondan
saraya qayıtmalarını istəyir, istəmir. Yəni İbrahim Xəlil xan adını çəkmir. Kür qırağında kənd gözəlləri ilə yanaşı bir-birinə gözəl obalarla bəhs edir, etmir. Sonuncu bənddə sevgisinə qovuşur, sevgidən deyil, ictimai lirika cavabımız A variantı. Növbəti 23-cü sual. Elyar Ven diaqramının tələblərinə əsasən Molla Pənah Vaqifin şeirlərinə aid düzgün fikirləri müəyyən edin. Pəri və hayf ki yoxdur. El obanın tanıdığı gözəl bir qız vəsf edilir. Bəli. Həsrət içində qovrulan aşıq burada heç yerdə həsrət çəkmir. Şeir vahidi bənddir. Tərənnüm aparıcıdır. İctimailikada tərənnüm deyil burada. Tərənnümü göstərmir. Rədifli şeirdir. Hayf ki yoxdur, rədif deyil. Hayf ki yoxsa pəri də, ikisi də rədifli olmalı. Orta yazı ictimai motivlidir. Bəli, cavabımız 1, 3, 6, E variantı. Növbəti 24-cü sual. Molla Pənah Vaqifin hayf ki yoxdur və pəri əsərləri ilə bağlı ortaq cəhəti müəyyən edin. Ortaq cəhət. Qadının xarici gözəlliyi hayf ki yoxdur da deyil. Şeirdə həssas şairin minarahatlıq duyulan bu pəriyə aid deyil. Doğma dilimizin zəngin imkanlarından məharətlə istifadə edib, doğrudur. Əsər yazıldığı dövrün sosial mənzərə hayf ki yoxdur adı pərdə deyil. Tərənnüm əsasında yazılmışdır. Pəri yazılıb, amma hayf ki yoxdur yazılmayıb. 25-ci sual. 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatının səciyyəvi əlamətləri kimi verilə bilər. Povest bu dövrdə yaranmayıb. Sadələşir, xəliqləşir, realistləşir və tarixi mövzu burada çoxalmır. Cavabımız 2, 3, 4. Növbəti sualımız bizim. Aha. Baxa, qış günü qışlağın qıraq basanın, gözüdür aranın cümlə cahanın, belə gözəl yerin gözəl məcanın, bir gözəl obası hayf ki yoxdur. Günəş təki hər çıxanda səhərdən, alırsan Vaqifin əqlini səhərdən, duaçınam salma mənə nəzərdən, əsli olmayasan sən adam pərim. Deməli, bunlarla bağlı uyğun fikirləri istəyir. Birinci bənd deyil, bunların heç biri birinci bənd deyil, hətta bu adı çəkilibsə, daha doğrusu bu birinci bənd deyil. Hayf ki yoxdurun birinci bəndi Kür qırağının Əcəb seyrangahı var. Yaşıl baş donası hayf ki yoxdur. Ucu təvi cığalı siyah tellərin hərdən tamaşası hayf ki yoxdur. Bu olmalıdır. Birinci bəndi. Aid olduğu əsər ictimai motivlidir. Bəli. Qoşma janrındadır. Hər ikisi doğrudur. Epitet işlənibsə gərək bir-bir tapmağa çalışaq. Qış günü gözüdür aranın cümlə cahanı, belə gözəl yer, gözəl məkan, gözəl oba yoxdur. Burada yoxdur, təki burada qoşma, təşbəhdir. Tərənnüm əsasında yazılıb, pəri tərənnüm əsasında yazılıb. Rədif hər ikisinə aiddir. Cavabımız 2, 3, 5. Yəni, rədif hər ikisində olmalıydı. Növbəti sonuncu sualımız bizim. Üzü yanına tökülübdür tel nazi, sinə meydan, zülf pərişan, bel nazi, ağız nazi, dodaq nazi, dil nazi, ağ əllərin, əlvan kanadan pəri. Uca şərəfli bulud kimi saç, dal gərdəndə hər dövrüyü bir qulac, kəlağaya alvan qəsaba qıyqac, altından cunasa hayf ki yoxdur. Deməli, bunların yenə bir-birinə müqayisəsini eləyəcəyik biz. Deməli, sujet xətti yoxdur. Sujet xətti heç birinin yoxdur. Çünki bu sujetli deyil. Təkrirdən istifadə olunur. Təkrirdən istifadə olunur. Nazik, nazik, nazik. Bu birinci aiddir. Burada təkrir sözü yoxdur. Bayaq. Birinci misra təşbih işlənmişdir. Bir də üzü yanında tökülübdür tel nazik. Burada işlənməyib. Uca əşrəfli bulud kimi saç var. C. Ad dəyişmədən istifadə olunmur. Ad dəyişmə dediyimiz bizim metonimiyadır. Burada metonimiyadan bir əsər əlaməti yoxdur. Qoşmanın orta bəndidir. Qoşmanın orta bəndidir hər ikisi. Çünki heç birində birinci ümumiyyətlə bu deyil. Birinci bəndlər bunlar deyil. Cavabımız E variantı. Növbəti izahlarda görüşərik. Abunə olmayı və kanalı paylaşmağı unutmayın. Hələlik.